Düşmən təbliğatı xarici mediasına daha tez çatır. Bunun qarşısını almaq və bizim haqq səsimizi dünyaya çatdırmaq üçün videolarımızı bəyənərək paylaşmanızı xahiş edirik. Azərbaycan mədəniyyətinə ağır itki üz verib. Məşhur xanəndə xalq artisti Arif Babayev vəfat edib. Xəbər verir ki, 84 yaşlı xalq artistinin beyninə qan sızıb. Qeyd edək ki, səhhətində tez-tez problem yaranan xanəndə daha öncə insult keçirib. Allah rəhmət eləsin. Gəlin toyda güllələndi. İranda gəlin toy zamanı güllələnib. Faciə bəyin əmisi oğlunun toyun şərəfinə odlu silahdan ateş açması nəticəsində baş verib. Nəticədə başından güllə yarası alan gəlin yerindəcə ölüb. Daha iki nəfər yaralanıb. Cinayəti törədən şəxs hadisə yerindən qaçsa da, polis onu yaxalaya bilib. Polisin sözlərinə görə silahlı şəxs gəlini təsadüfən güllələyib. Ölən gəlinin ailəsi bildirib ki, ölümündən sonra qadının orqanları ehtiyacı olan 3 nəfərə verilib.